Osmanlı Film, İdari İctimai Birliği, Cəfər Cəbbarlı adına Kinostudiya, 28 Sinema, Azad Azərbaycan Televiziya Kanalı, İlk Media və 19 qrupun birgə layihəsi olan Yeni İstedad layihəsinin təqdimat mərasimi idi. Yeni İstedad layihəsi nədir? O haqda bir məlumat verək sizə də. Yeni İstedad layihəsi gənc istedadları, gənc və eləcə də ümumiyyətlə yaş fərqi yoxdur. Burada 7-dən 77-yə qədər olan hər bir şəxsin iştirak edə biləcəyi bir layihədir. Burada yeni aktyorlar və aktrisaların seçimlərindən ibarət olacaq bir yeni layihə kimi start vermişik. Burada əsas məqsədimiz bizim Azərbaycanda boşluq olan kast məkanını doldurmaqdır. Yəni, bildiyimiz kimi, Azərbaycanda professional castinglərə, professional aktyor və aktrisa seçimi ilə məşğul olacaq şirkətlərin demək olar ki, yoxdur və biz də bundan istifadə edərək yeni bir layihə start verdik. Yeni İstedad adı altında olan layihədə əsas məqsədimiz Azərbaycan filminə, teatrına və digər bütün çəkiliş məkanlarında aktyorlar təmin etmək və yeni istedadların tapılıb üzə çıxarılması idi. Seçim necə olacaq? Yəni, istedadlar necə seçiləcək? Deməli, istedadlar jüri seçmə ilk növbədə elektron ərizələr qəbul olunacaq. Yəni, elektron ərizələr qəbul olunduqdan sonra da jüri seçimi başlanacaq və jüri seçimi burada 3 mərhələdən ibarət olacaq. Birinci və ikinci mərhələ əleme turlarıdır. Yəni, jüri artıq orada ev tapşırıqları onlara və sonradan digər yəni, aktyor və aktrisa lazım olar biləcək, yəni sınaqlardan keçəcək həmin şəxslər, ondan sonra isə final mərhələsinə. Yəni bu layihədə bir qalib olmayacaq, yəni bir neçə qalib olacaq. Yəni bunu da əvvəlcədən qeyd edək və həmin qaliblər sonradan film, klip və teatrlarda aktyor kimi fəaliyyətini davam etdirməsi. Yəni nəzərdə nə qədər tutulub? Neçə nəfər seçiləcək yəni bu? Limit varmı? Limit xeyir yoxdur, yaş limiti yoxdur, ümumiyyətlə say limiti ümumiyyətlə yoxdur. Yəni 7-dən 77-yə hər kəs müraciət edə bilər. Kəmilə xanım, buyurun, siz də əlavə edəmsiniz. Bizimlə əlaqə saxlamaqdan ötəri bizim mail adresimizə yeniistedad@gmail.com yaza bilərlər, bizimlə əlaqə saxlaya bilərlər. Bizim orada link var, boxchat.com-dan link götürə bilərlər. CV forması həmən linkdə yerləşir və o CV formasını doldurub bizə mail adresinə göndərsinlər. Bizim orada əlaqə nömrələrimiz də var. Əlaqə nömrələrlə bizə əlaqə saxlaya bilərlər, hər hansısa bir məlumatı almaqdan ötəri. Və yaxud ola bilər ki, CV formasını doldura bilməsinlər, bacarmasınlar, bizim ofisimizə gələ bilərlər. Bizim ofisimiz İrəli İctimai Birlikdə yerləşir. Gəlib orada CV-lərini doldurub bizə müraciət edə bilərlər.